Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə ürəyinizdə ata günüsü olsun, əzizlər. Məlumuz olsun ki, Mərkəzi Seçki Komissiyası və Azərbaycan Respublikası Prezidenti sərəncamı ilə növbədənkənar parlament seçkiləri sentyabr 1-də başlayacaq. Və çox təəssüf ki, biz prezident seçkilərində səhhətimizlə əlaqədar birbaşa olaraq seçkilərə müşahidəçilik funksiyasını yerinə yetirə bilmədik. Və üstəlik də bu seçkilərdə biz silahlı qüvvələrimizin Ali Baş Komandanının fevralında, təbii ki, fevralın 7-sində prezidentimizin müşahidəçisi kimi iştirak etsək də, təbii ki, səhhətimizlə əlaqədar seçki hüququndan məhrum olmuşduq. Və bu ilki seçkilərlə bağlı onu xüsusi qeyd edeyim ki, 125 dairə üzrə millət vəkilliyinə namizədlər təbii ki, bir çoxu qeydə alınıb və burada kütləvi informasiya vasitələrinin və siyasi partiyaların təmsilçiləri var və seçki haqqında qanuna zidd olaraq Azərbaycan Demokratiya Rifah Partiyası sədri Sərdar Cəlaloğlu millət vəkilliyinə namizədliyini irəli sürsə də seçki qanununu pozaraq qeyri-qanuni fikirlər səsləndirib və antikonstitusion və antidemokratik fikirlər səsləndirib və seçkilərdə qələbə qazanacaq namizədlərin adlarını siyahı olaraq hazırlayıb və bu da müəyyən dərəcədə qanuna ziddir və mən hesab edirəm ki, Sərdar Cəlaloğlunun bu hərəkətinə görə onun millət vəkilliyinə namizədliyi qeydə alınmamalıdır. Müəyyən dərəcədə düzdür, bəzi seçki pozuntularının baş verməsi ilə bağlı hallar yaşanır və bəzi hallarda seçkilərin nəticələri dəyişir. Və əlbəttə ki, bu müstəqil dövlətlər birliyi tərəfindən bu halların olmadığı qeyd olunur. Demokratik ölkələrin beynəlxalq təşkilatları isə bunun əksini iddia edirlər. Və xatırlayırsınızsa, 1995-ci ildə keçirilən parlament seçkilərində təbii ki, müəyyən ana müxalifət partiyaları və Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktını imzalayan və ərazi bütövlüyümüzün 1-ci Qarabağ müharibəsində bərpa edən və Azərbaycanda ilk dəfə prezident seçkilərində hakim partiyaya çevrilən Xalq Cəbhəsi Partiyası və Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasında iştirak edən Müsavat Partiyasının bu seçkilərdə dəfələrlə iştirak etdiyini bilirsiniz. Xüsusilə 1995-2000-ci il, 2005-ci il parlament seçkilərində Xalq Cəbhəsi Partiyası iştirak eləsə də, yalnız və yalnız 95 və 2000-ci illər seçkilərdə qələbə qazanmışdır. Yeri gəlmişkən onu da qeyd edək ki, 2005-ci il və 2010-cu il parlament seçkilərində Müsavat Partiyası seçkilərdə qələbə çalmışdır. Və bilirsiniz ki, 1992-ci ildə Xalq Cəbhəsi Partiyası və 2003-cü il və 2013-cü illərdə isə Müsavat Partiyası prezident seçkilərində iştirak etmişdir. Bunu xüsusi qeyd edək ki, 2003-cü il və 2013-cü illər prezident seçkilərində ictimai koalisiya olaraq siyasi partiyaların birliyi, ittifaqı şəklində iştirak etmişdir. Necə ki, Türkiyə Cumhuriyyətində Millət İttifaqı adlandırılan qrup Cumhuriyyət Xalq Partiyasından prezidentliyə və bələdiyyə seçkilərində namizədlərini formalaşdırmışdır. Və bu baxımdan hesab edirik ki, ümumiyyətlə, seçkilərdə iştirak etmək istəməyən yalnız və yalnız ana müxalifət partiyası 1995-2000-ci illərdə parlament seçkilərində qələbə qazanmış və 1992-ci ildə isə prezident seçkilərində qələbə çalmış Xalq Cəbhəsi partiyasının bu seçkilərdə iştirak etməməsi sual doğurur. Görünür ki, bu seçkilərdə iştirak etmək üçün parlamentdə təbii ki, müəyyən dərəcədə partiyanın qərargahının olmaması, partiya sədrinin xarici pasportunun olmaması və onun internet imkanlarının məhdud olması və bir çox siyasi
məhbuslarının, Xalq Cəbhəsi Partiyasının üzvlərinin arasında sayı itibarilə Müsavat Partiyasından qat-qat çox olması səbəbi hesab olunur. Digər tərəfdən, Xalq Cəbhəsi Partiyası qeydə alınmaması, yəni Ədliyyə Nazirliyindən partiyanı qeydiyyata almadılar. Daha doğrusu, partiyanın sədrini, partiyanın sədri olaraq qeydə almaması sual doğurur. Yer gəlmişin, onu da qeyd edək ki, 1989-cu ildə, məhz bu günü, iyul ayının 16-sında Xalq Cəbhəsi Partiyası məhz Əbülfəz Elçibəy tərəfindən əsası qoyulmuşdur. Və bu münasibətlə 1-ci Qarabağ müharibəsində iştirak edən batalyon komandirlərinin və şəhid batalyon komandirlərinin və dövlət müstəqilliyimiz haqqında 18 oktyabr Konstitusiya aktını imzalayan Xalq Cəbhəsi Partiyasının üzvlərini səmimi qəlbdən təbrik edirəm. Və hesab edirəm ki, bu partiyanın demokratik seçkilərinin, yəni ilk dəfə prezident seçkiləri tarixində Xalq Cəbhəsi Partiyası demokratik seçkilər keçirərək partiya hakimiyyətə gəldi və qısa vaxtda seçki haqqında qanun, siyasi partiya haqqında qanun və Azərbaycan Respublikası ərazisindən işğalçı rus qoşunlarının çıxarılması, dövlət neft şirkətinin yaradılması və neft, qaz və dəmir yol kəmərlərinin çəkiliş rotasının müəyyənləşdirilməsi, dövlət dilimizin türk dili olması, Lacəfəriyyət fondunun yaradılması və test üsulunla qəbul imtahanlarının keçirilməsi, müəllim orta təhsil və ali təhsil müəssisələrində çalışan müəllimlərin maaşlarının qaldırılması, o cümlədən dövlət valyutasının manata keçməsi və dövlət sərhəd qoşunlarının yaradılması, Ağdərə əməliyyatı nəticəsində Dağlıq Qarabağ ərazilərinin 52%-nin işğaldan azad edilməsi və ilk dəfə qalib bir ölkənin, demokratik bir ölkənin hərbi paradının ilk dəfə Azərbaycanda keçirilməsi, Şah İsmayıl Xətai və Hüseyin Cavidin Bakı şəhərinin mərkəzində, paytaxtımızda abidənin qoyulması və o cümlədən Türk Dövlətlər Birliyi ilə iqtisadi, siyasi, hərbi əməkdaşlıq, NATO-ya və Avropa İttifaqına inteqrasiyanın dövlət siyasətinə çevrilməsi, o cümlədən azsaylı xalqlarının, Azərbaycanda yaşayan azsaylı xalqlarının hüquqlarının bərpa olunması məsələləri əlbəttə ki, Xalq Cəbhəsi Partiyasının hakimiyyətinin ən uğurlu siyasətindən biridir. Digər tərəfdən, partiyanın ən uğurlu siyasətindən biri, təbii ki, çox partiyalı siyasi sistemin formalaşması, siyasi diyaloglarının partiya sədrləri səviyyəsində, parlament üzvləri səviyyəsində keçirilməsi, demokratik parlamentinin, yəni 1990-cı ildə keçirilən parlament seçkilərində, Ali Sovetə keçirilən seçkilərlə formalaşmış demokratik bir mühitin və bütün qərarların, prezidentin verdiyi qərarların parlament sessiyalarında müzakirə olunması və Deputat İstintaq Komissiyasının prezidentin istifası ilə bağlı qərarın zamanı ilk dəfə olaraq bu qərarın verilməsi ilə bağlı qərarda iştirak etməsi və 1993-cü ilin 92-ci ildə bilirsiniz ki, Azərbaycanda təbii ki, ən önəmli qərarlardan biri Azərbaycanın ATƏM-in və digər beynəlxalq təşkilatlarının zirvə samitlərində iştirak etməsi təbii ki, Azərbaycanın uğurlu daxili və xarici siyasətinin təzahürüdür. Və çox təəccüblüdür ki, Xalq Cəbhəsi Partiyasının bugün bu qərarına ana müxalifət partiyalarına, Müsavat Partiyası və xaricdə fəaliyyət göstərən blogerlər və mətbuat kütləvi informasiya vasitələri bu qərara etiraz edirlər və bu qərarın nəyə görə olduğunu fərqində varmırlar. Bilirsiniz ki, Xalq Cəbhəsi Partiyası Azərbaycanda demokratik seçkilər ənənəsinin, yəni prezidentimizin seçilməsi ənənəsinin yalnız seçki yolu ilə formalaşması ənənəsinin əsasını qoyanlardan olub. Və Xalq Cəbhəsi Partiyası 1-ci və 2-ci Qarabağ müharibəsində iştirak edən siyasi partiyalardan ikincisidir. Digər tərəfdən Xalq Cəbhəsi Partiyasının həm də ərazi bütövlüyümüzün bərpası ilə əlavə ordu quruculuğunun qurulması və Türkiyə Cumhuriyyətinin
hərbi təcrübəsini, yəni Türkiyə Cumhuriyyətinin silahlı qüvvələrindən birgə ortaq bir hərbi müqavilənin və hərbi ittifaqın yaradılması məsələləri olub. O ki, qaldı parlament seçkilərində iştirak edən kütləvi informasiya vasitələrinin nümayəndələrinə və siyasi partiyaların və qeyri-hökumət təşkilatlarının nümayəndələrinə gəlincə, təbii ki, bizim şəxsən mənim müşahidəçi olduğum, keçən parlament seçkilərində müşahidəçilik etdiyimiz, deməli, təbii ki, 32 saylı Suraxanı 3-cü seçki dairəsindən bu dəfə seçkilərdə işgəncələr əleyhinə araşdırmalar mərkəzinin adlı qeyri-hökumət təşkilatının sədri Fikrət Səfərlinin namizədliyini irəli sürməsi və imza toplama kampaniyasında iştirak etməsi olub. Digər isə təbii ki, siyasi menecment institutu adlandırılan qeyri-hökumət təşkilatının bu seçkilərdə iştirakı olub. Və üçüncü isə təbii ki, Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahiloğlunun bu seçkilərdə iştirakı olmuşdur. Yəni bu üç qeyri-hökumət təşkilatının bu parlament seçkilərində şansları çox böyükdür və insanlarımız onları çox yaxşı tanıyırlar və Azərbaycanda insan haqlarının və demokratiyanın inkişafı istiqamətində apardıqları politoloji və hüquqi mübarizə təbii ki, onların xalqımız tərəfindən dəstəkləndiyi hər birimizə məlumdur. Digər tərəfdən qeyri-rəsmi məlumata görə, Birinci Qarabağ müharibəsində şəhid olan və Macarıstanda istintaqa cəlb olunmuş Mübariz Səfərovun, deməli, Ramiz Səfərovun xanımının bu seçkilərdə iştirak etməsi və eləcə də Tərtər işində zərər çəkənlərin bir qisminin bu seçkilərdə iştirakı olacaq. Digər tərəfdən Azərbaycan Demokratiya Rifah Partiyasının üzvü Ziyafət Abbasova da parlament seçkilərində millət vəkilliyinə namizədliyini irəli sürəcəyini bildirdi. Və əlbəttə ki, çox şaxəli bir, təbii ki, 2020-ci il parlament seçkilərinə müqayisədə bu dəfə tanınmış insanların çox az bir qismini biz hələ ki parlament seçkilərində iştirak edəcəyini bilirik. Və ənənəvi olaraq 119 millət vəkilinin 119-unun da parlament seçkilərində iştirak edəcəyini rəsmi şəkildə bilirik. Və mən Sərdar Cavlağının fikirlərinə razı deyiləm və hesab edirəm ki, seçki pozuntuları bəli baş verib və keçən parlament seçkilərində 4 dairə üzrə seçkilərin nəticələri ləğv olunub və bəzi millət vəkillərinin həm bilirsiniz ki, dünyasını dəyişən millət vəkilləri var və o cümlədən cinayət məsuliyyətinə cəlb olunan tək millət vəkili var. O biri isə təbii ki, deputat mandatından imtina eləyən şəxs də var. Bütövlükdə əlbəttə ki, 119 millət vəkilinin əlavə olaraq 6 əlavə millət vəkillərinin siyasını dərc eləmək və bunu yayınlamaq 4-cü hakimiyyətinin ən böyük qüsurlarından biridir. Mən hesab edirəm ki, bu seçkilərdə hətta bizim hörmətli Bütöv Azərbaycan ocaqlarından tanıdığımız və Milli Elmlər Akademiyasından tanıdığımız Yasəmən Qaraqoyunlu da parlament seçkilərində namizədliyini irəli sürüb. Əlbəttə ki, biz Milli Fədai Hərəkatı olaraq 2020-ci ildə bilirsiniz ki, iki namizədlə hörmətli sədrimiz hal-hazırda cinayət məsuliyyətinə cəlb olunaraq həbs həyatı yaşayan Fuad Muradov və o cümlədən Paşa Bəkirli adlı bizim təbii ki, Avropa ölkələri ilə əməkdaşlıq eləyən Avropa şöbəsinin rəhbərinin bu seçkilərdə iştirak etməyəcəyi bildirilir. Bir tərəfdən Paşa Bəkirli bizim təşkilatımızdan ayrılıb. Fuad Muradov isə təbii ki, cinayət məsuliyyətinə cəlb olunaraq həbs olunub. Və 2020-ci il parlament seçkilərində Suraxanı seçki dairəsindən Paşa Bəkirli və təbii ki, 34 saylı Xətai seçki dairəsindən Fuad Muradov namizədliyini irəli sürmüşdür. Və imza toplama kampaniyası zamanı yalnız və yalnız Paşa Bəkirli namizədliyini qeydə alınıb, Fuad Muradov isə namizədliyini qeydə almasına baxmayaraq namizədliyini geri götürüb. Namizədliyinin geri götürülməsinin bir səbəbi də rəqibin, yəni bizim parlament seçkilərində 34 saylı Xətai seçki dairəsindən qalib gələn Yenə Azad partiyasının
Rusiya Federasiyasındakı nümayəndəsi Mixail Zabelin olması idi. Bilirsiniz ki, həmin dövrdə Rusiya Azərbaycanın Dağlıq Qarabağ ərazilərini işğal etmişdi və o cümlədən həmin dövrdə bilirsiniz ki, Rusiya Azərbaycanın dövlət orqanlarına sızaraq korrupsiya və rüşvətxorluqla, seçki saxtakarlığı ilə məşğul olduğuna görə biz Rusiyanın Azərbaycandakı nümayəndəsinin seçki prosesinə pozuntular törədəcəyini və bizim rəqib, yəni bizim dəstəklədiyimiz başqanımıza qarşı media vasitəsilə, yəni iqtidar mediası vasitəsilə aparacağı təbliğat kampaniyası ilə qara PR kampaniyası aparacağını nəzərə alaraq Fuad Muradovla birgə biz qərar aldıq ki, bu parlament seçkilərində yalnız müşahidəçi kimi iştirak etmək qərarını veririk. Milli Fədalət Hərəkatı təbii ki, Suraxanı seçki dairəsində, o 5-ci dairədən müşahidəçi kimi iştirak edəcək və hesab edirik ki, bu seçkilərdə bilirsiniz, Suraxanın seçki dairəsindən keçən parlament seçkilərində çox gərgin, demokratik bir mübarizə oldu və bu seçkilər, təbii ki, 2020-ci seçkilərində bələdiyyə seçkilərindən tanıdığımız video blogger və Sancaq Production-ın televiziyasının müxbiri, xüsusi müxbiri Mehman Hüseynov namizədliyini irəli sürmüşdü və çox uğurlu bir seçki kampaniyasını həyata keçirmişdi. Çox təəssüf ki, bu seçki kampaniyası zamanı hətta istiqlalçı millət vəkillərindən olan Fərəc Quliyevlə bir gərgin debatı oldu və Fərəc Quliyev təbii ki, birgə mübarizədə Fərəc Quliyev seçkilərin nəticələrinə görə 3-cü yerdə layiq görüldü. Bilirsiniz ki, seçkilərin qələbəsini Etibar Əliyev qazandı və Etibar Əliyev təbii ki, 5 il müddətində, yəni 2, daha doğrusu 4 il müddətində hesab edirik ki, çox uğurlu işlər gördü həm MDB ölkələri ilə, həm Avropa ölkələri ilə, həm də İslam ölkələri ilə, həm də qoşulmama hərəkatının üzv ölkələri ilə təhsil sahəsində uğurlu əməkdaşlıq elədi. Bir şey dediyim ki, Konstitusiyaya görə 18 yaşına çatmış və ali təhsilli və təbii ki, məhbusluq həyatı yaşamayan, məhkumluq həyatı yaşamayan hər kəs namizədliyini irəli sürə bilər. Və bir şey deyim ki, dostlar, Azərbaycan Respublikasının konstitusiyasına görə parlament seçkilərində ilk dəfə olaraq bu il Daxili İşlər Nazirinin müavini Kərimov tərəfindən bəyanat verildi ki, təbii ki, seçkilərin nəzarət təbii ki, Daxili İşlər Nazirliyi, hüquq-mühafizə orqanları tərəfindən həyata keçiriləcək. Bilirsiniz ki, buna səbəb təbii ki, Azərbaycanda seçki prosesində pozuntular törədən seçki məntəqələri olub və bilirsiniz ki, bu barədə sosial mediada yayınlandı və Daxili İşlər Nazirliyi ciddi şəkildə seçki prosesində pozuntu yol verən deməli, seçki məntəqə sədrlərinin cinayət məsuliyyətinə cəlb olunacaq və onlarla bağlı lazımi hüquqi tədbir görüləcək və bu barədə Daxili İşlər Naziri müavini hörmətli Kərimov bu barədə bəyanat verdi. Mən təşəkkür edirəm Daxili İşlər Nazirliyinə. Çox təəssüf ki, xaricdə fəaliyyət göstərən medialar bu barədə qeyri-obyektiv məsələ qaldırdı. Əslində isə Daxili İşlər Nazirliyimiz seçkilərdə iştirak edən namizədlərin və onların nümayəndələrini və müşahidəçilərə hər cür şərait yaradacaq ki, onlar seçki prosesini işıqlandırsınlar. Çünki seçki haqqında qanuna görə, seçki məcəlləsinə görə təbii ki, hər kəs seçki pozuntularını işıqlandıra bilər. Bilirsiniz ki, Konstitusiyaya görə məlumat azadlığı var, ifadə azadlığı var, söz azadlığı var. Əlbəttə ki, Konstitusiyanı oxumayan, Konstitusiyadan məlumatı olmayan insanlar, mən bunlar bilirsiniz kimlər edirlər. Bugün Azərbaycanda, Almaniyada fəaliyyət göstərən keçmiş Müsavat Partiyasının Avropa Koordinasiya Mərkəzinin üzvü Əli Oğuz və təbii ki, İngiltərədə fəaliyyət göstərən Azeri Freedom telekanalıdır ki, bu kanallar açıq şəkildə və o cümlədən İsveç Krallığında fəaliyyət göstərən ABBA mediyadır ki, təəssüf ki, bu kanallar da qeyri-obyektiv bir ictimai rəy yaradırlar və bilirsiniz ki,
ABA media bu gün yer gəlmişkən keçmiş prezidentliyə namizəd və istiqlalçı millət vəkili Mətləb Mütəllibovu efirə dəvət edib. Mən buradan ABA mediaya təşəkkür edirəm. Ən azından bu məsələdə ekspertləri dəvət edir və yer gəlmişkən həm də keçmiş prezidentliyə namizəd, keçmiş Milli Şuranın üzvü hal-hazırda Milli Müqavimət Hərəkatının hüquq şöbəsinə rəhbərlik edən namizəd Səfərovu efirə dəvət edib və yer gəlmişkən namizəd Səfərov dünən də Azəri Freedom telekanalına müsahibə verdi. Nə deyə bilərik biz bu barədə? Hələ ki, biz parlament seçkilərində sadəcə namizədlərin kimlər qeyd alınması ilə bağlı sosial mediada və bizim mətbuat xidmətimizdə və o cümlədən qanunvericilik orqanı olan, rəsmi mətbuat orqanı olan deməli Azərbaycan Respublikası Milli Məclisi səhifəsində paylaşdıq. Əlbəttə ki, biz hələ ki namizədlərin heç birinə nə dəstək vermək istəyirik, çünki bizim nizamnaməmizə görə, təşkilatımızın nizamnaməsinə görə bizim siyasi partiyaları dəstəkləmək hüququmuz yoxdur. Əlbəttə ki, qeyri-hökumət təşkilatları və kütləvi informasiya vasitələrinin təmsilçiləri var ki, bunlar bu parlament seçkilərində iştirak edəcəklər. Biz böyük ehtimalla qeyri-hökumət təşkilatlarının və kütləvi informasiya vasitələrinin parlament seçkilərində millət vəkilliyinə namizədlərinin ən bağlı müəyyən müzakirələr edəcəyik və təbii ki, mən sabah Mərkəzi Klinik Xəstəxanada təbii ki, müəyyən sağlamlıq probleminə görə uzun müddətdir, yəni bir həftəlik təbii ki, müalicə alacağım. Ona görə də müəyyən dərəcədə sosial mediadan bir müddət uzaq olacağım. Yəqin ki, haradasa 22-si və yaxud da 23-ü iyulda, yəni mətbuatımızın yaranması günündə təbii ki, çalışacağım ki, bu barədə bəyanat verim və bu və ciddi şəkildə, yəqin ki, avqust ayında biz İşgəncələr Əleyhinə Araşdırmalar Mərkəzinin nümayəndəsi Fikrət Cəfərli ilə yəqin ki, görüşümüz olacaq, çünki biz həmin dairədə müşahidəçilik edəcəyik və əmin ola bilərsiniz ki, biz Daxili İşlər Nazirliyinin bu seçkilərdə nəzarət etmə funksiyasını, yəni bilirsiniz ki, hətta seçkilərdə, seçki məntəqələrində kimlərsə seçkilərdə topa-topa bültenlər atacaqsa və hər hansı bir qeyri-etik davranış göstərən seçki məntəqə sədrlərinin hər cür davranışına Daxili İşlər Nazirliyi qarşısını alacaq. Və biz hətta bu barədə də Daxili İşlər Nazirliyinə təşəkkür edirik və hesab edirik ki, bunu hətta baxın, dövlət kanallarımız, dövlət televiziyalarımız və hətta müstəqil televiziyalarımız siliblər. Bilmirəm, bu göstərişi kim verib? Mən əminəm ki, bu göstərişi dövlət orqanlarımıza sızan Rusiya xüsusi xidmət orqanları edib. Çünki əlbəttə ki, bu qərarı, bu göstərişi mən hesab edirəm Rusiyanın Daxili İşlər Nazirliyi və Rusiyanın prezidenti verib. Çünki Azərbaycanda Daxili İşlər Nazirliyinin uzun müddətdir bilirsiniz ki, terrora məruz qalan orqanlardan biridir və iki polisimiz qəhrəmancasına şəhid oldu. Həm Şıvalanda, həm Suraxanı rayonunda baş verdi və çox təşəkkür edirik cənab prezidentimizə ki, Suraxanı rayon üzrə hakimiyyətinə sədri, icra başçısı, keçmiş millət vəkilimizin yardımcısı və uzun illər polis orqanlarında çalışmış Adil Əliyev təyin olundu. Böyük ehtimalla düşünürəm ki, həmin Nərmanov dairəsi, mənim yaşadığım Nərmanov dairəsindən bilirsiniz ki, parlament seçkilərində namizədliyini yerə sürmüşdü. Və mən hesab edirəm ki, Adil Əliyev istənilən halda yenə də parlament seçkilərində bilmirəm, iştirak edəcək, etməyəcək. Yəqin ki, iştirak etməmək ehtimalı var. Çünki qanuna görə, konstitusiyaya görə dövlət məmuru, təbii ki, rəsmi olaraq dövlət vəzifəsini daşıyan, yəni icra orqanlarında çalışan şəxs millət vəkili ola bilməz. Və parlament respublikalarda isə bilirsiniz ki, Nazirlər Kabinetinin təmsilçiləri adətən parlament seçkilərində qalib gələn şəxslərdən seçilir və təbii ki, baş nazir də o cümlədən parlament təmsilçisi kimi partiya fraksiyasının sədri kimi təmsil edir.
Rəzin respublikalarda isə bilirsiniz ki, bu cür olmur. Və bir şey də deyim ki, dostlar, və mən seçkilərin hansı şəraitdə keçiriləcəyini hələ ki, biz konkret olaraq onu demək istəyirəm ki, siz əmin ola bilərsiniz ki, Daxili İşlər Nazirliyimiz mütləq şəkildə prezident seçkilərində və parlament seçkilərində olduğu kimi seçki pozuntularını törədən şəxslərlə mübarizə aparacaq və bir neçə bilirsiniz ki, seçki pozuntularına yol verən bir çox belə deyək, müəllimlərin qəbul imtahanlarında çox biabırçı bir nəticələr göstərdilər. Mən bir şey deyim ki, dostlar, biz sosial mediada Ukrayna Respublikasının prezidentinin demək olar ki, bütün daxili və xarici siyasətini dəstəkləyən fəaliyyət təbliğatı aparırıq. O cümlədən bilirsiniz ki, ölkə prezidentimizin Türk dünyası ilə formalaşan siyasətini dəstəkləyirik. Bunun bir səbəbi də ondadır ki, biz Rusiyanın, Azərbaycanın və Türk dünyasına qarşı tarix bu əsrlər boyu ərazi bütövlüyünə və müstəqilliyinə qəsd elədiyini və bilirsiniz ki, 1937-ci ildə Rusiya kəşfiyyatı və SSR-i, yəni Rusiya SSR-si bu ölkələrin ziyalılarına, yəni Turan məfkurəsini və Türk dünyasına bağlı bir ədəbi yaradıcı nümayəndələrini, yaradıcı xadimləri, sənət adamlarını və siyasətçiləri repressiya elədilər. Bundan əlavə Azərbaycanı Türk dünyasından ayırmaq üçün Zəngəzur, Göyçə, İrəvan və Qarabağ ərazilərini, Borçalı, Dərbənd, Qarayazı və Güney Azərbaycan ərazilərini müvafiq olaraq İrana, Gürcüstana, Ermənistana və öz ərazisinə qataraq faktiki olaraq Azərbaycanın tarixi torpaqlarını işğal etdilər. Və bilirsiniz ki, 1805-ci ildə Kürəkçay müqaviləsi ilə və 1813-28-ci illər Gülüstan və Türkmənçay müqaviləsi ilə Azərbaycanın əraziləri işğal olundu və Azərbaycanın dövlətçiliyinə, tarixi imperiya ərazilərini parçaladı və Azərbaycan uzun illər 1805-ci ildən 1918-ci ilə qədər, yəni hardasa bir əsrə yaxın dövlətçiliyinə son qoyuldu. 1920-ci ildən isə Azərbaycan təəssüflər olsun ki, ikinci dəfə özünün dövlət müstəqilliyinə, yenə də Rusiya işğalçılar Azərbaycanın dövlət müstəqilliyinə son qoydu. Və çox sevindirici haldır ki, Azərbaycan 91-ci ildən müstəqilliyini qoruyub saxlaya bildi. Mən hesab edirəm ki, Azərbaycanda bəli, 93-cü ildən sonra bütün seçkilər, prezident və parlament seçkilərində pozuntular baş verdi, saxtakarlıqlar baş verdi. Və bu saxtakarlıqları çox təəssüflər olsun ki, özünə müəllim peşəsini seçən, özünə həkim peşəsini seçən şəxslər elədilər. Və təəssüflər olsun ki, nə Daxili İşlər Nazirliyimiz, nə Dövlət Təhlükəsizlik Xidməti bu seçki saxtakarlığının qarşısını ala bilmədi. Əlbəttə ki, gücü çata bilmədi. Çünki Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidməti yalnız dövlət orqanlarında baş verən hadisələrin qarşısını ala bildi. O cümlədən siyasi partiyaların qanunsuzluqlarını və təbii ki, xaricdən qrant alması, qaçaqmalçılıq. Və bilirsiniz ki, 2014-cü ildən sonra bir çox qeyri-hökumət təşkilatlarının xaricdən qrant alması və xarici xüsusi xidmət orqanları, ən başda Rusiya və İran xüsusi xidmət orqanları ilə nəqli əməkdaşlıq etməsi və bir çox dövlət orqanlarımızın bağlı hərbi sirlərin və dövlət sirlərinin, hərbi strukturlarla bağlı sirlərin yayımlanması və xarici kəşfiyyata ötürülməsi planını həyata keçirdiklərinə görə bir çox partiyalar, siyasi partiyaların fəaliyyəti dayandırıldı, qeyri-hökumət təşkilatlarının və kütləvi informasiya vasitələrinin fəaliyyəti dayandırıldı. Bir şey də deyim ki, xüsusilə mən onu xüsusi qeyd edeyim ki, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidməti bir çox icra hakimiyyəti orqanlarında və bir çox nazirliklərdə Rusiya xüsusi xidmət orqanlarına əlbir olaraq korrupsiya hallarına yol verilən halların qarşısını almaq məqsədi ilə Korrupsiyaya qarşı mübarizə idarəsinin birgə xüsusi əməliyyatlar həyata keçirdi. Bir çox icra hakimiyyəti orqanlarının sədrləri həbs olundu. Nazirlərin vəzifələrdən azad olundu. Təbii ki, 2019-cu ildən sonra ölkə prezidenti bir çox nazirləri, bir çox icra hakimiyyətinin orqanların sədrlərini dəyişdirdi.
Və bilirsiniz ki, 2020-ci ildən başlanan 4 günlük 2-ci Qarabağ müharibəsi və 2023-cü ildə antiterror əməliyyatı ilə Dağlıq Qarabağ əraziləri Rus işğalçılarından təmizləndi və 2024-cü ildə işğalçı Rus qoşunları Dağlıq Qarabağdan iti qovan kimi quruldu və nəticədə Azərbaycan Respublikasının bütün əraziləri, 20% torpaqları işğaldan azad olundu və bu ərazilərdə ən başda Azərbaycanın təcrid olunmuş Naxçıvan Muxtar Respublikasında prezidentin xüsusi nümayəndəliyi yaradıldı və faktiki olaraq Azərbaycan öz ərazisində yeni inzibati idarə etmə sistemini gerçəkləşdirdi. Digər tərəfdən bilirsiniz ki, parlamentimiz həm siyasi partiyalar haqqında, həm media haqqında, həm bələdiyyələr haqqında, həm də ailə haqqında qanun layihələri həyata keçirdi və bilirsiniz ki, bu qanun layihələri çərçivəsində bir çox xarici xüsusi xidmət orqanlarına xidmət edən Rusiya və İran xüsusi xidmət orqanlarına çalışan kütləvi informasiya vasitələrinin və qeyri-hökumət təşkilatlarının nümayəndələri cinayət məsuliyyətinə cəlb olundu və bir çoxları bugün beynəlxalq təşkilatlar tərəfindən siyasi məhbus olaraq sayıldı və bir, o cümlədən bilirsiniz ki, Azərbaycan Respublikasının dövlət müstəqilliyinə və ərazi bütövlüyünə qarşı qəsd siyasəti yürüdən və ölkəmizin Respublika və konstitusion quruluşunu dəyişdirməyə cəhd edən İran İslam Respublikasının xüsusi xidmət orqanlarına çalışan və Gəncə və Nardaranda terror aktlarını törədən və Azərbaycanda şəriət dövlətini qurmaq istəyən bir çox qeyri-hökumət təşkilatlarını və dini təşkilatlar, dini siyasi partiyalar ilə bağlı cinayət işləri də açıldı. Və təbii ki, onların bir çoxları özlərinin şiə məzhəbindən olduğu və İslam dininə mənsub olduğu bildirildi. Mən bu qərarların, bu konstitusional qərarlarını yüksək qiymətləndirirəm və hesab edirəm ki, Azərbaycan Respublikasının konstitusiyası heç bir siyasi partiyanın və qeyri-hökumət təşkilatının və yaxud da DHT-lərin fəaliyyətini anti-konstitusion və anti-respublika anlayışı ilə formalaşdırsın. Parlament seçkilərində əlbəttə ki, hələ ki görünən mənzərə budur və biz ümumilikdə prosesləri bu cür əslində təhlil edirik. Və mən bir şey də deyim ki, dostlar, parlament seçkilərində bütün namizədlərə, siyasi partiyalara, qeyri-hökumət təşkilatlarına, kütləvi informasiya vasitələrinə dəstək verməsək də onların uğurlar arzulayırıq və parlament seçkilərində demokratik seçkilərin keçirilməsini arzulayırıq. Seçkilərin demokratik, şəffaf keçirilməsini arzulayırıq. Və hesab edirik ki, seçki pozuntularını Daxili İşlər Nazirliyimiz mütləq şəkildə qarşısını alacaq və onlarla bağlı da lazımı hüquqi tədbir görüləcək. Və o ki, qaldı sərbəst toplaşma azadlığı haqqında Daxili İşlər Nazirliyi müavininin Mərkəzi İstintaq Komissiyası ilə bağlı qərarına gəldikdə isə, mən hesab edirəm ki, bu barədə görünən odur ki, Azərbaycan Respublikası Konstitusiyasının 49-cu maddəsində bilməyən bəzi vətəndaşlarımız var ki, onlar qeyri-hökumət təşkilatlarında və siyasi partiyalarda təmsil edirlər və bəzi hallarda onlar seçkilərdə, demokratik keçirilən məntəqələrdə seçkilərin nəticələrinin antidemokratik elan edərək, seçkilərdə, demokratik seçkilərin bəzi məntəqələrdə təbii ki, müxalifət partiyalarının iştirak etdiyi, müxalifət partiyaların qalib gəldiyi məntəqələrdə seçkilərin antidemokratik keçirilməsi ilə bağlı bəyanat verən şəxslərə aiddir və təbii ki, Daxili İşlər Nazirliyimiz bu barədə sadəcə bunu izah etməyə çalışır ki, hansı məntəqələr ki, seçkilər demokratik keçirilib və hansı məntəqələrdə seçki pozuntuları yayımlanmayıb və baş verməyib. Məsələn, biz hansı dairələr deyə bilərik? İstiqlalçı millət vəkillərinin qalib gəldiyi məntəqələr, məsələn, Tahir Kərimlinin, Vahid Əhmədovun, Sabir Hüsam xanlının qalib gəldiyi məntəqələr məsələn nəzərə tuta bilərik. O məntəqələrdə seçkilər şəffaf və demokratik keçirilib. Məsələn, o dairələrdə deməli seçkilərin nəticələrinə etiraz edən şəxslər məsələn bu ilki parlament seçkilərində cəzalandırılacaqlar və onlar sərbəst toplaşma azadlığı haqqında qanunu pozduqları üçün. Sərbəst toplaşma azadlığını bəzi insanlar yanlış anlayırlar. Ümumiyyətlə, sərbəst toplaşma azadlığı hər hansı bir hüquq pozuntusu baş verən zaman və
hansısa bir demokratik, antidemokratik kararlar verildiği zaman, antikonstitüsyon kararlar verildiği zaman ve konstitüsyonun bozulduğu zaman sərbəst su paşmazlığına ehtiyac və zərurət yaranır. Və belə halda əlbəttə ki, Daxili İşlər Nazirliyi əlbəttə ki, sərbəst su paşmazlığı hüququndan bu məqsədlər üçün istifadə edənlərin asayişini qoruyur, təhlükəsizliyini qoruyur. Bu uzağa getməyə, bu Gürcüstanda da belədir, Amerika Birləşmiş Ştatlarında da belədir, Böyük Britaniyada da belədir, Türkiyə Cumhuriyyətində də belədir. Yəni demokratik ölkələrin hər birində belədir. Yəni demokratik ölkələrdə sadəcə seçki pozuntularını görəndən sonra, yəni ümumiyyətlə, məsələn, Mərkəzi Seçki Komissiyası bəyanat verir ki, məsələn, filan dairələrdə seçki pozuntusu baş verir və seçki pozuntularına belə deyək də, işıqlandıran insanlar, məsələn, Mərkəzi Seçki Komissiyasının qarşısında keçən parlament seçkilərində biz gördük. Yəni etiraz aksiyaları keçirdilər. Və yaxud da 2020-ci ildə fevral ayında Konstitusiya Məhkəməsinin önündə bir aksiya həyata keçirdilər. Yəni seçkilərdə belə deyək də, yəni bir qism var idi ki, seçki pozuntularını görərək seçkilərin nəticələrinin ləğv olunduğu dairələrdə namizədliyin irəli sürənlər də var idi və yaxud da belə deyək, seçkilərin nəticələrində görə məğlub olan namizədlər də bu sərbəst su paşmazlığı hüququ çərçivəsində Konstitusiya Məhkəməsinin və Mərkəzi Seçki Komissiyasının önündə aksiya həyata keçirmişdir. Yəni dostlar, bu ümumi şəkildə gəlinən mənzərə odur ki, demokratiya elə budur da. Yəni demokratiya həm seçki pozuntularının aşkarlayan və seçki nəticələrinin ləğv olunmasının baş verdiği dairələrdə, namizədlərdə iştirak edir sərbəst su paşmazlığı hüququndan. Və bir şey də deyim ki, Daxili İşlər Nazirliyi heç bir vətəndaşı Konstitusiya Məhkəməsinə yaxınlaşmamağı və Konstitusiya Məhkəməsində hər hansı bir ictimai yaşayışın pozulmasını rəvac verə bilməz. Və buna görə də Daxili İşlər Nazirliyi həmin Konstitusiya Məhkəməsinin önündə həm aksiyanı həyata keçirən şəxslərin hüquqlarını qorumaq məqsədilə asayişi qoruyurdu, həm də Konstitusiya Məhkəməsinin hakimlərin hüquqlarını qorumaq məqsədilə deməli həmin ərazini nəzarətə götürmüşdü. Təbii ki, gücləndirilmiş polis nəzarəti olacaq. Mən ümumiyyətlə hesab edirəm ki, obyektivlik naminə demək istəyirəm ki, Daxili İşlər Nazirliyi orqanlarında çox sayda vicdanla, ləyaqətlə Birinci Qarabağ müharibəsində, İkinci Qarabağ müharibəsində iştirak etmiş qazilərimiz və şəhidlərimiz var. Digər tərəfdən Daxili İşlər Nazirliyində vəzifə səlahiyyətlərindən sıx Dağlıq Qarabağın azadlığı uğrunda həsr eləyən, məsələn, bizim Şəmsi Əsədovun və İskəndər Həmidovun dönəminə gəlin nəzər salaq. Bilirsiniz ki, hər ikisi Birinci Qarabağ müharibəsində fəal iştirak edib. Bilirsiniz ki, vəzifədə olarkən iştirak edib. Bilirsiniz ki, birinci dəfə Daxili İşlər Naziri Əsədov, bilirsiniz ki, qanunsuz hərbi birləşmələrin zərərsizləşdirilməsində fəallıq göstərmiş və Qarakənd əməliyyatında, Qarakənddə, Xocavənd şəhərinin Qarakənd qəsəbəsində vertolyota minərkən Rus hərbiçiləri tərəfindən, Rus hərbi kəşfiyyatçılar tərəfindən terrora məruz qalıb və şəhid olub. İskəndər Həmidov isə bilirsiniz ki, Kəlbəcər şəhərinin sakini olub və Ağdərə əməliyyatında Daxili İşlər Naziri kimi iştirak edib. Və təbii ki, hər iki şəxs bizim üçün Daxili İşlər Nazirliyimizin inkişafında xidmətlər göstərib, o cümlədən bizim Cumhuriyyətimizin qurulmasında Nəsib bəy Yusifbəyli, Fətəli xan Xoyski də Daxili İşlər Naziri olub. Və təbii ki, sonuncu Daxili İşlər Nazirimiz Məmməd Həsən Hacinski olub. Və bilirsiniz ki, İskəndər Həmidovdan sonra Ramil Usubov olub, Ramil Usubov həm də Birinci Qarabağ müharibəsinin iştirakçısı olub və hal-hazırdakı vilayət Eyvazov da bilirsiniz ki, Daxili İşlər Nazirliyinin həm də daxili qoşunlarının komandiridir və Daxili İşlər Nazirliyi uzun müddət həm Xalq Cümhuriyyəti dövründə, həm də Birinci Qarabağ müharibəsi dövründə
iştirak etmiş orqanlardan biri olub və hətta silahlı qüvvələrimizin yaranmadığı dövrdə xüsusilə birinci təbii ki 92-ci 93-cü illərdə Xalq Cəbhəsi Müsavat Cütlüyünün hakimiyyətdə olduğu dönəmdə Xalq Cəbhəsi partiyasının bir çox Birinci Qarabağ müharibəsi iştirakçıları Daxili İşlər Nazirliyi orqanlarında çalışıblar. Və bu baxımdan Daxili İşlər Nazirliyinə qarşı edilən hər hansı bir böhtan, hər hansı bir iftira və Daxili İşlər Nazirliyinə qarşı törədilən sonuncu Şüvəlan qəsəbəsində və Suraxanı rayonunda baş verən qəsdlər də əlbəttə ki, bizim dövlətimizə qarşı və vətənimizə qarşı törədildiyini bir daha qeyd etmək istəyirik. Və biz yalnız Milli Fəda Hərəkatı olaraq bilirsiniz ki, yalnız biz bu barədə Daxili İşlər Nazirliyimizə başsağlığı dilədik və bir şey də deyim ki, Daxili İşlər Nazirliyinin orqanlarına sızan bir çox Rusiya xüsusi xidmət orqanlarının əməkdaşları Daxili İşlər Nazirliyi orqanlarına xaric edilib və onlarla bağlı cinayət işləri açılıb. Onlar kimlər olublar? Əlbəttə ki, narkotika və digər hərəkətlər törədən insanlar olublar. Və biz sevinirik ki, Daxili İşlər Nazirimiz hörmətli Vilayət Eyvazov həmin şəxsləri cəzalandırıb və həmin şəxslər cinayət məsuliyyətinə cəlb olunublar. Və hesab edirəm ki, hətta Söyüdlü hadisəsini törədən və xüsusilə Tovuz hadisələrindən sonra Milli Məclisinə müdaxilə edən şəxslərin təbii ki, Daxili İşlər Nazirimiz tərəfindən zərərsizləşdirilməsi əlbəttə ki, Konstitusiyanın və qanunun ali prinsiplərinin tam qorunmasına hesablanıb və ölkə prezidentimiz əlbəttə ki, Daxili İşlər Nazirliyinin heç bir əməkdaşının cəzalandırılmamasını sırf Daxili İşlər Nazirliyinin daxili işinə qarışmamaq kimi qiymətləndirmək daha düzgün olar. Çünki Daxili İşlər Nazirliyinin öz orqanlarında xeyli sayda vaxtilə Sovetlər dönəmində yetişmiş və Sovet İttifaqının milis orqanlarında çalışmış və bir çox hallarda Rusiya xüsusi xidmət orqanlarına xidmət etmiş şəxslərin sadəcə Daxili İşlər Nazirliyi tərəfindən, Nazirliyi tərəfindən cəzalandırılması hüququ var. Ona görə də mən hesab edirəm ki, Konstitusiyanı bilmək lazımdır və Prezidentimiz heç bir halda Daxili İşlər Nazirliyinin daxili işlərinə qarışa bilməz. Və nəzərə alsaq ki, hətta Daxili İşlər Nazirliyi zaman-zaman Dağlıq Qarabağ səfər eləyən ölkə prezidentinin və zaman-zaman bilirsiniz ki, bəzi ərazilərdə terror əməlləri törətmək istəyən Rusiya xüsusi xidmət orqanlarına, İran xüsusi xidmət orqanlarına çalışan bir çox şəxslər var ki, prezidentimizin hər hansı bir məsələn Bakı şəhərində bir çox infrastruktur layihələri, bir çox açılışları həyata keçirərkən, məsələn Amerika Birləşmiş Ştatlarında bu yaxınlarda Donald Trump'a qarşı törədilən terror cəhdi olub və Amerika Birləşmiş Ştatlarının prezidentləri Lincoln və John Kennedy'yə qarşı və İran İslam Respublikasının prezidenti rəisiyə qarşı terrorlar olub və sui-qəsdlər olub və Türkiyə Cumhuriyyətinin zamanın prezidenti Turqut Özal'a qarşı da bilirsiniz ki, sui-qəsd cəhdi olub. Buna görə də bunlar belə hallar baş verir və belə halların baş verməsi halları, tendensiyaları var. Əlbəttə ki, Daxili İşlər Nazirliyi bütün mənada prezident də bir vətəndaş olduğu üçün əlbəttə ki, onun səfəri zamanı hər cür təhlükəsizlik təmin olmalıdır. Və ona görə də mən hər birinizdən xahiş edərdim ki, prezidentin çıxışlarına diqqətlə baxıb, Konstitusiyanı da bilsinlər və Konstitusiyada təsbit olunan məsələlərə də aydınlıq gətirsinlər. Mən bir daha qeyd etmək istəyirəm ki, əlbəttə Daxili İşlər Nazirinin heç bir əməkdaşı cəzalandırıla bilməz. Yalnız Daxili İşlər Naziri cəzalandıra bilər. Daxili İşlər Naziri zaman-zaman həmin şəxsləri cinayət məsuliyyətinə cəlb edib. Məsələn, mən şübhə etmirəm ki, Gədəbəy hadisələrində, Söyüdlü hadisəsində baş verən zaman bilirsiniz ki, həmin belə deyək də bir çox vətəndaşlarımız polislərə daş atıblar. Və bu kadrlar da hətta bir çox medialarda, müstəqil medialarda yayınlanıb. Və onlar təbii ki, özünü qorumaq refleksi olaraq güc tətbiq edirlər. Çünki polis orqanları həm də güc strukturudur. Çünki həm hüquq-mühafizə orqanıdır, həm də güc strukturudur. Bilirsiniz ki, Daxili İşlər Nazirliyi də həm Dövlət Təhlükəsizlik Xidməti kimi, həm də Silahlı Qüvvələr kimi çalışır. Və fövqəladə hallarda əlbəttə ki,
həm dövlət təhlükəsizlik xidmətinin funksiyalarını icra edir, həm də silahlı qüvvələrinin funksiyalarını icra edir. Ona görə də təbii ki, orada əmir komuta belə deyək, iyarxəsi var, yəni müəyyən hərbi rütbələr var Daxili İşlər Nazirliyində. Əlbəttə ki, hərbi rütbələrə uyğun. Təbii ki, Daxili İşlər Nazirliyində vətəndaşların təhlükəsizliyini təmin edən və vətəndaşların hüquq və azadlıqlarını qorumağı bacaran şəxslər general olurlar və onların təbii ki, Daxili İşlər Naziri tərəfindən yüksək rütbələrlə təltif olunulur. Mən ona görə də hesab edirəm ki, bu barədə, hətta bu gün yer gəlmişkən, Fövqəladə Hallar Nazirimiz, hörmətli Kəmaləddin Heydarovun da doğum günüdür. Bu münasibətlə də hər Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarını səmimi qəlbdən təbrik edirəm. Hər birinizə təşəkkür edirəm və bir daha qeyd etmək istəyirəm ki, bütün hallarda biz Daxili İşlər Nazirliyinin seçki pozuntularına yol verən seçki məntəqəli sədrlərinin cəzalanacağına əminik və biz də müşahidə edəcəyik, inşallah səhhətimiz yaxşılaşandan sonra təbii ki, müraciət edəcəyik seçki məntəqələrinə. Əlbəttə ki, bilmirəm, yəni müddət nə zamana qədərdir, əlbəttə hələ ki, görünən odur ki, insanlar seçkilərə iştirak üçün, həm müşahidəçilik üçün, həm namizədlik üçün müraciətlər edirlər. Mən hər birinizə dərin təşəkkürlərimi bildirirəm. Qarşıdan gələn bilirsiniz ki, iyul ayının, deməli, üzr istəyirəm, sentyabr ayının 15-i, sentyabr ayının 27-si, noyabrın 8-i və dekabrın 7-sində əlamətdar günlər gəlir. Və bilirsiniz ki, sentyabr ayından ta avqusta qədər, daha doğrusu oktyabra qədər bizim Dağlıq Qarabağ ərazilərinin işğaldan azad olunduğu günlər gəlir. Əlbəttə ki, bütün Dağlıq Qarabağ əraziləri, yəni 12 şəhərin, Dağlıq Qarabağ 12 şəhərinin hər birinin azad olunması çox əlamətdar bir hadisədir. İstər Əsgəran qalası, istər Cəbrayıl şəhəri, istər Qubadlı, Zəngilan, Füzuli, Kəlbəcər, Laçın, Ağdam, Xocavənd, Zəngilan, Qubadlı, Ağdam, Ağdərə əraziləri vaxtı ilə Tərtərin şəhərinin bir neçə kəndləri, rayonları işğaldan azad olundu. Mən hesab edirəm ki, yeganə milli fədalı hərəkatıdır ki, biz, hətta baxın, biz rəsmi olaraq sabah, üzr istəyirəm, avqust ayında təbii ki, biz düşünürük ki, bu Zəngəzur məsələsi ilə bağlı fürsət düşmüşkən, bu barədə istəyirəm qısa məlumat verim ki, BMT-nin tanıdığı ərazilər çərçivəsində Azərbaycan Respublikasının silahlı qüvvələrinin və silahlı qüvvələrimizin Ali Baş Komandanının hər hansı bir şəkildə nə Zəngəzur ərazi iddiası, nə İrəvana, Göyçəyə və yaxud da Güney Azərbaycana ərazi iddiası yoxdur. Nə Borçalıya, nə Dərbəndə, nə Qarayazıya ərazi iddiası yoxdur. Sadəcə olaraq bugün orada yaşayan soydaşlarımızın hüquqlarının qorunması Azərbaycan dövlətinin müstəsna vəzifələrindən biridir. Mən əminəm ki, İranda keçirilən, bilirsiniz ki, sonuncu prezident seçkilərindən sonra çox təəssüf ki, İranın Fars Molla rejimi və Ayətullahı Xomeyni tərəfindən represiyalar sürətlənib və İranda bizim soydaşlarımızın bir neçəsi siyasi məhbus olub və təbii ki, bu xoşa gəlməz bir haldır və bütün siyasi məhbusları Azərbaycanda və Cənubi Azərbaycanda azadlıq arzulayıram. Bilirsiniz ki, kütləvi informasiya vasitələri və qeyri-hökumət təşkilatlarının nümayəndələri yer gəlmişkən bugün həm də Abzas Medianın yaranmasının 8-ci il dönümüdür. Abzas Medianın bütün həbs olunan jurnalistlərimiz, bizim yaşıdlarımızı azadlıq arzulayıram və hesab edirəm ki, onların hər birinin dövlət orqanlarımıza sızan Rusiya xüsusi xidmət orqanlarının əməkdaşları tərəfindən həbs olunduqlarını bir daha bəyan etmək istəyirəm. Və bəzi hallarda sosial mediada belə bir rəy yaradırlar ki, güya həqiqəti deyən insanlar və prezidenti tənqid edən insanlar həbs olunur. Bizim hər hansı bir şəkildə prezidentdən sadəcə bir şey tələb edirik. Azərbaycan dərhal müstəqil dövlətlər birliyinə və qoşulmama hərəkatına və o cümlədən BRICS adlanan birlikdən və Şanxay İqtisadi Əməkdaşlıqdan uzaqlaşmalıdır.
Azərbaycanın Respublikasının xarici siyasət kursu Avropaya inteqrasiya, Türk dünyasına inteqrasiya və İslam ölkələri ilə əməkdaşlıqdan keçməlidir. Və hesab edirəm ki, Azərbaycanın üç rəngli bayrağı da Əli Hüseynzadənin ideyasına əsaslanaraq hesab edirəm ki, Azərbaycanın 2003-cü ildən 2013-cü ilə qədər ki, cənab prezidentin apardığı uğurlu siyasətin davam etdirilməsini və bu siyasətə dönməsini tələb edirik. Bilirsiniz ki, həmin dövrlərdə Azərbaycan həm də NATO ilə inteqrasiya, Avropa inteqrasiya siyasəti çərçivəsində Azərbaycan həm 1-ci Avropa oyunlarının 2015-ci ildə, 2011-ci ildə Formula 1 yarışlarının, üzr istəyirəm, Avrovizya mahnı yarışmasını, həm də bilirsiniz ki, 2005-2015-ci il xarici təhsil üzrə dövlət proqramını qəbul etdi və həmin dövrdə bilirsiniz ki, ali və orta təhsil müəssisələri üzrə Bolonya və Kurikulum təhsil sisteminə keçdi və həmin dövrdə bilirsiniz ki, 2004 və 2023-cü ilə qədər 4 dönəm regionların iqtisadi inkişaf proqramı çərçivəsində Avropa Yenidən Qurma İnkişaf Bankı ilə investisiya layihələri həyata keçirildi və həmin dövrdə cənab prezident Azərbaycanın enerji layihələri, istər Bakı-Tiflis, yəni istər Bakı-Tiflis-Ərzurum, istər Bakı-Tiflis-Qars, neft-qaz dəmiryol kəmərləri və TANAF və TAP layihələri, Trans-Anadolu, Trans-Adriatik kəmərləri çəkildi. Bu da Azərbaycanın iqtisadi mənalarda Avropaya inteqrasiyanı həyata keçirdi. O cümlədən bilirsiniz ki, cənab prezident Brüssel və Praqa görüşlərində Azərbaycanın sərhədlərinin demarkasiyası məsələsini həll etdi. Çox təəssüflər olsun ki, Azərbaycan bir çox dövlət orqanlarımızı sızan Rusiya xüsusi xidmət orqanları bu prosesi əngəllədilər və çox təəssüflər olsun ki, dövlət orqanlarımıza sızan bir çox Rusiya xüsusi xidmət orqanlarının agenturası bir çox siyasi repressiyalar həyata keçirdi, seçkiləri saxtalaşdırdı və bir çox korrupsiya əməlləri törətdi. Çox təəssüflər olsun ki, ölkəmizin imicinə böyük zərbələr dəydi. Bilirsiniz ki, uzun illər Azərbaycanın Avropa Şurasında cənab prezidentimiz millət vəkili kimi təmsil edib, Milli Olimpiya Komitəsinin və Dövlət Neft Şirkətinin vitse prezidenti kimi təmsil edib və çox təəssüf ki, Avropa Şurasından Azərbaycan çıxarıldı və Azərbaycanın qərb ölkələri ilə təbii müttəfiqi olan və bilirsiniz ki, neft layihələrində, neft-qaz dəmiryol layihələrində önəmli investorlardan biri olan Total şirkəti ilə əməkdaşlıq eləmiş və uzun illər Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasında iştirak edən şəxslərin təhsil aldığı Fransa Respublikası ilə çox təəssüf ki, Azərbaycan münasibətləri korlandı və bunun ən biabırçı bir vəziyyəti dövlət orqanlarımıza sızan bir çox Rusiya xüsusi xidmət orqanlarının agenturası, mətbuat orqanları anti-qərb, anti-Fransa təbliğatını apardılar və Yeni Kaledoniyaya dəstək çərçivəsində parlamentimizə sızan bir çox Rusiya xüsusi xidmət orqanlarının agenturası bu Kaledoniyanın legitimliyini tanımaq niyyətinə düşdülər və Fransada bilirsiniz ki, cənab prezidentin rəhbərliyi etdiyi siyasi partiyanın Twitter hesabı bağlanıb və bu da əslində cənab prezidentə qarşı aparılan sabotaj siyasətidir və hesab edirəm ki, dövlət orqanlarımızı sızan Rusiya xüsusi xidmət orqanlarının qələbəsidir. Rusiya Federasiyası prezidentinin qələbəsidir. Bunu başqa cür adlandırmaq qeyri-mümkündür. Və bilirsiniz ki, Fransa liseyi də Rusiya xüsusi xidmət orqanları tərəfindən bağlandı. Və bu da böyük bir mənada vətənimizə və dövlətimizin milli maraqlarına böyük mənada zərbədir. Və son illər Azərbaycan televiziyalarında, həm internet televiziyalarında, həm dövlət kanallarında çalışan bir çox dövlət orqanlarımıza sızan şəxslər Rusiya xüsusi xidmət orqanlarının agenturasının göstərişini yerinə yetirərək Azərbaycanın milli maraqlarına zidd olaraq rus dilində efirlər yayınlayır və o cümlədən Rusiyanın televiziyasının təbliğatını aparır və Rusiyanın federasiyasının prezidenti və onun mətbuat xidmətinin rəhbərinin təbliğatını aparır. Və o cümlədən bilirsiniz ki, cənab prezidentin bəzi çıxışlarında, məsələn, onun protokol qaydasına uyğun olaraq
O hətta xalqımızın böyük bir hissəsinin dövlət orqanlarımıza sızan Rusiya xidmət orqanlarının xidmətləri kimi qiymətləndirərək onların 1 milyon əhalinin rus dilində təhsil aldığını qeyd edib və bu da acı bir faktdır. Çünki cənab prezident əlbəttə ki, xalqa həqiqəti deməlidir. Və çox təəssüflər olsun ki, bu gün hətta müxalifət, ana müxalifət partiyalarından birinin deməli yaxını, yəni bu gün siyasi məhbus olan Birinci Qarabağ müharibəsində iştirak eləmiş Müsavat Partiyasının üzvü Tofiq Yaqublunun bacısı, Toplum TV-nin əməkdaşı Maya Yaqublunun oğlu Rusiyada təhsil alır. Bu özü utanc verici bir haldır. Və çox təəssüflər olsun ki, bu gün hətta Xalq Cəbhəsi Partiyasının sədri, Müsavat Partiyasının başqanı Rusiya xüsusi xidmət orqanlarına əməkdaşlıq edib, uzun illərdə əməkdaşlıq edir və ona görə də bu acı bir həqiqətdir ki, onlar Müsavat Partiyasında və Xalq Cəbhəsi Partiyasında avtoritarlığın güclənməsində maraqlıdır və alternativsizliyin olmasında maraqlıdır, gəncləşmə siyasətindən olmamasında maraqlıdır. Sonuncu qurultayda da biz bunun əyani şahidi olduq. Mən bunu nəyə görə deyirəm, dostlar? Bəzi hallarda düzdür, demokratiya uğrunda mübarizə aparan həmin o ana müxalifət liderləri xalqımızı inandırmaq üçün, dövlətimizi inandırmaq üçün belə bir kampaniya apara bilərlər. Hətta Azərbaycanın Avropa inteqrasiyasını dəstəkləyən mitinglərdə həyata keçirə bilərlər və yaxud da demokratiya uğrunda mübarizə apardıqlarını iddia edə bilərlər. Amma təəssüflər olsun ki, bugün Azərbaycanın Avropa Şurasından çıxarılması, Azərbaycanı dünyada beynəlxalq təşkilatlar qarşısında siyasi məhbusların olduğu ölkə, insan haqlarının pozulduğu ölkə, seçkilərin saxtalaşdırılaraq keçirilən ölkə kimi təqdim olunması təbii ki, Rusiyanın maraqlarına xidmət edir. Və ona görə də Azərbaycanın milli maraqlarına xidmət edəmir. Təbii ki, cənab prezidentin apardığı siyasətə ziddir. Cənab prezidentin apardığı siyasətə zərbə vurmaq. Çünki cənab prezident hər zaman Azərbaycanın Avropaya inteqrasiya etməsini Avropa standartlarına cavab verən bir ölkə kimi, müasir Avropa standartlarına cavab verən ölkə kimi dəfələrlə hakimiyyətə gələn ilk illərdə bildirmişdir. Təkcə onu qeyd edək ki, Quam Əməkdaşlıq Təşkilatı ilə Azərbaycan məhz anti-Rusiya koalisiyası çərçivəsində ölkələrin ərazi bütövlüyünün tanınması məsələsində ortaq hərəkət edirdi. Bu gün Gürcüstanda avtoritar meyilliyinin artması nəticəsində nə oldu? Avropa ölkələri və Amerika Birləşmiş Ştatları rəsmi şəkildə Gürcüstanla bütün iqtisadi əlaqələri kəsdi və Azərbaycanın 22 fevralda təbii ki, dövlət orqanlarımıza sızan Rusiya xüsusi xidmət orqanlarının təşviqi ilə Azərbaycan 22 fevralda müttəfiqlik bəyannaməsi imzaladı. Amma gəlin görək, bu müttəfiqlik bəyannaməsi ölkə prezidentimiz tərəfindən parlamentə təqdim etdi mi? Etmədi. Əlbəttə, yaxşı bilir ki, bu onun hakimiyyətinin sonu ola bilər. Cənab prezident bunu çox yaxşı anlayır və cənab prezident hər zaman çıxışlarında qeyd edir ki, mən müstəqil xarici siyasət yürüdürəm və xalqımıza xidmət edirəm. Çünki cənab prezidenti səs verən və cənab prezidenti seçən xalqdır. Bu konstitusiyanın birinci maddəsində bu cür qeyd olunur. Ona görə də cənab prezident Şuşa bəyannaməsini təsdiqləyəcək bəyannamə imzaladı və o cümlədən Şuşada Qarabağ bəyannaməsini imzaladı. Və ona görə də Azərbaycanı bu gün Qərb ölkələri hakimiyyətdə qalması üçün dəstəkləyir. Türk dünyası da, Türk dilli dövlətlər də və İslam ölkələri də tamamilə onun hakimiyyətdə qalması üçün əlindən gələn iqtisadi, siyasi, hərbi dəstək verir. Azərbaycan təcrid olunmuş bir ölkə deyil ki, Azərbaycanla əməkdaşlıq etməsinlər. Və bir şey də deyim ki, Pakistan kimi İslam ölkələrindən biri olan və tarix boyu Osmanlı İmperiyasının, Səfəvilər İmperiyasının ərazisi olmuş bir bölgənin bu gün Azərbaycan Respublikası Prezidentinin yüksək səviyyədə İslamabadda qarşılanması təbii ki, mən bunu normal qiymətləndirirəm. Və hesab edirəm ki, dostlar, mən bütün çıxışlarımda hər zaman Cənab Prezidenti dəstəkləmişəm. Bilirsiniz ki, 2018-ci il prezident seçkilərində səs vermişəm və sual verirəm ki, 2013-cü ildə səs verdiyim Milli Şuranın sədri Cəmil Həsənli niyə 2013-cü ildə prezident seçkilərində qalib gələ bilmədi? Niyə prezident seçkilərinin nəticələrinin
dəyişməsi üçün koalisiya təklifinə bulunmadı. Çünki bilin ki, həmin dövrdə konstitusiyaya görə ölkənin baş naziri funksiyalarını 2003-cü ildə icra edən cənab prezident İlham Əliyev idi. Və cənab prezident İlham Əliyev həm də bilirsiniz ki, Mərkəzi Seçki Komissiyası tərəfindən və Konstitusiya Məhkəməsi tərəfindən rəsmi şəkildə qalib olduğunu bəyan eləmişdi. Və görəsən Mərkəzi Seçki Komissiyasında nəyə görə bu gün siyasi partiyaların yalnız Yeni Azərbaycan Partiyası təmsil eləməlidir? Və nəyə görə o biri siyasi partiyalar təmsilçilik hüququnu əldə edə bilmirlər? Çünki iqtidar ola bilmirlər. Və iqtidar olması üçün də heç bir uğurlu addımlar ata bilmirlər. İstər 2003-cü ildə, istər 2013-cü illərdə keçirilən prezident seçkilərini gözümüzün qabağına gətirək və ölkədə ictimai əsasi pozaraq, Daxili İşlər Naziri əməkdaşlarına güc tətbiq edərək, zor tətbiq edərək, ölkədə demokratiyanın pozulmasına və xaosun yaranmasına rəvac verən hadisələr törətdilər. Nəticədə nə oldu? Müsavat Partiyası seçkilərdə qalib gələ bilməməklə bərabər, seçkilərdə öz xeyrinə nəticələri dəyişdirə bilmədilər. Və bütün beynəlxalq təşkilatlar rəsmi şəkildə həm də neft kontraktlarına görə, ölkə prezidentinin apardığı uğurlu iqtisadi siyasətə görə, Avropa ölkələrlə yaratmış olduğu uğurlu əməkdaşlığa görə İlham Əliyevi dəstəklədilər və İlham Əliyevin qazandığı qələbəni tanıdılar. Bugün isə niyə görə Amerika Birləşmiş Ştatları və Qərb ölkələri Azərbaycanın cənab prezidenti dəstəkləmirlər? Ona görə dəstəkləmirlər ki, bugün Azərbaycanda fəaliyyət göstərən müxalifət partiyaları faktiki olaraq heç bir qərb ölkələrlə nəinki əməkdaşlıq edirlər, hətta ölkəmizin qələbəsini tanımırlar. Və bugün Xalq Cəbhəsi Partiyası və Müsavat Partiyası ölkə prezidentinin qələbəsi ilə əlaqədar ölkə prezidenti ilə görüşü belə həyata keçirə bilməyiblər. Və əlbəttə ki, müxalifət partiyaları bugün faktiki olaraq Rusiyanın maraqlarına xidmət edərək Azərbaycanda diyaloqların olmamasını istəyirlər. Və istəyirlər ki, onların marağındadır ki, prezidentin təyin elədiyi vəzifəli şəxslərlə bu ünsiyyət qurulsun, diyaloqlar qurulsun. Təbii ki, buna mən diyaloq deməzdim. Çünki rəsmi şəkildə İlham Əliyev heç bir siyasi partiya ilə diyaloqlar qurmayıb. Ex-prezident Heydər Əliyev və ex-prezident Elçi bəy, ex-prezident Ayaz Mütəllibov dönəmində olduğu kimi. İlham Əliyev əlbəttə ki, onların satqın və antimilli ünsür olduğunu dəfələrlə çıxışlarında qeyd edib. Vətənimizi və ərazi bütövlüyümüzü satan və ölkədə vətəndaş müharibəsinin qarşısını ala bilməyən və dövlət çevrilişinin qarşısını ala bilməyən AXC müsavat cütlüyünü hər zaman tənqid edib. Və bilirsiniz ki, Xalq Cəbhəsi müsavat cütlüyü 1992-ci il oktyabr üçündə 1992-ci ilin mayın 18-də və 93-cü il aprelin 4-də Laçın şəhərini, Xocavənd şəhərini və Kəlbəcər şəhərini qoruyub saxlaya bilmədilər. Və təbii ki, cənab prezident bu işğal prosesində məsuliyyətinin xalq cəbhəsində olduğunu bir daha qeyd etmişdir. Cənab prezident hətta Şuşanın işğal olunmasında və digər Dağlıq Qarabağın bütövlükdə işğal olunmasında xalq cəbhəsinin batalyonlarının məsuliyyəti olduğunu bir daha qeyd etmişdir. Necə olur ki, bu barədə susmaq əvəzinə onlar açıq şəkildə bu işğalın təbii bir şəraitdə olduğunu və bu prosesin təbii şəraitdə yarandığını hər zaman dillərinə gətirirlər. Halbuki onların bu barədə heç danışmamaq imkanları var idi. Ən azından cənab prezidentlə görüşməli idilər və cənab prezidentlə görüşündə bir debat baş verməli idi televiziya, dövlət kanalları vasitəsilə və xalqımız da görməli idi ki, cənab prezident fikirlərini səsləndirir və buna adekvat bir cavab verir. Və sual verirəm, cənab prezidentin hər hansı bir qərarları varsa, məsələn, dövlətin təhlükəsizliyi naminə verdiyi qərarlar var. Məsələn, Rusiya ilə müttəfiqlik bəyanaməsi olsun və yaxud da Azərbaycanda fəaliyyət göstərən Rus məktəbləri olsun. Bu qərarla bağlı hansı etiraz aksiyaları baş verdi? Və nəyə görə bugün ana müxalifət partiyaları prezident administrasiyasının önündə aksiyalar həyat keçirmədilər? Çünki onlar rəsmi şəkildə Ədliyyə Nazirliyinə həm qeydiyyatdan keçdilər, yəni, onların dili ilə desək, hökumətə tamamilə tabi oldular.
Yəni onlar müxalifət funksiyalarını itirdilər. Bu gün onların müxalifət funksiyalarını yerinə yetirmədiyini bütün xaricdə fəaliyyət göstərən bloqerlər də deyirlər. Biz də deyirik. Və biz də deyirik ki, Azərbaycanda demokratiya olmasını istəyirsə, müxalifət güclü olmalıdır. Və müxalifət hər hansı bir şəkildə hökumətlə əməkdaşlıqdan daha çox hökumətlə diyaloqları qurmalıdır. Bu gün hökumətlə diyaloqu qurmaq əvəzinə hökumətdən asılı olacaq vəziyyətdədirlər. Baxın, partiyanın sədri əgər Əli Kərimli xarici pasport ala bilmirsə və internet imkanları məhduddursa, partiyanın qərargahı Fövqəladə Hallar Nazirliyi tərəfindən yanğın hadisələrinin qarşısını almaq məqsədi ilə sökülürsə, belə halda biz partiyanın hansı gücündən, hansı resurslardan danışa bilərik və hansı müxalifliyinə danışa bilərik? Normal demokratik ölkələrdə müxalifət partiyalarının həm qərargahları olur, həm partiya sədrləri dövlət qeydiyyatından keçirlər, dövlətdən maliyyələşirlər və biz bunun ən uğurlu təcrübəsini Amerika Birləşmiş Ştatlarında, Türkiyə Cumhuriyyətində görürük. Mən hər birinizə təşəkkür edirəm və izlədiyinizə görə. Gəlin həqiqətləri danışaq. Və mən tam səmimiyyətlə deyirəm, mən ölkə prezidentini həm dəstəkləyirəm, həm də ölkəmizdə demokratiyanın olması üçün əlimdən gələn köməkliyi də edirəm. Və mən demokratik dəyərlərə dəyər verən, demokratik dəyərlərimə bağlı bir insanım. Mən bütün demokratik demokratiya naminə həyata keçirilən mitinglərdə iştirak eləmişəm və qətiyyən mən ümumiyyətlə bu iddiaları əsassız sayıram. Mən heç bir zaman nə ailə üzvlərim, nə də digər şəxslər mənim mitinglərdə iştirak etdiyimə görə nə repressiyalara məruz qalıblar, nə işdən çıxarılıblar. Çünki biz vicdanla, ləyaqətlə bu vətənimizə, bu dövlətimizə xidmət etmişik. Hətta mənim ailə üzvüm, qardaşım belə vətənə və dövlətə xidmətlərinə görə cənab prezident tərəfindən təltif olunublar. Nədir bu istimai rəyçi? Güya müxalifət partiyalarına qoşulsan, güya müxalifət partiyalarının həyata keçirdiyi mitinglərdə iştirak eləsən və yaxud da prezidenti tənqid eləsən, prezidentin təyin elədiyi icra başçılarını və nazirləri tənqid eləsən, həbs olunacaq. Bu iddialar əsassızdır, qardaş. Bu iddialar tamamilə məntiqsizdir və mən bu fikirlərinə razı deyiləm. Mən cənab prezidenti hər zaman dəstəkləmişəm və hər zaman cənab prezidentin xarici siyasətini tənqid eləmişəm və cənab prezidentə hər zaman səs verdiyimə görə, seçdiyimə görə və təbii ki, mənim sosial durumumun yaxşılaşdırıldığına görə